Sari qanadqurebuli, Akhaliya revolusiyasyon Ukrayna silahlı qüvvələrinin tərkibində işğalçı Rus ordusuna qarşı vuruşan gürcü partizanları Kherson vilayətinin Davidov Brod kəndində düşmənin sıradan çıxarılan texnikasının görüntülərini yayıb. Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi kənddən qaçan düşmənin meşəlik ərazidə xeyli sayda texnikası yanaraq məhv edilib. Այսե կանած գուրդնեն դա գայիցնի, Քերսոնի սոբլաստի, խելազե դիդի դասախլեպուլ պունկտի Դավիդ բրոդի, կարվելի պարդիզանև է, ակարիան ուպ է, իչոտ է շվելա, ես ուտի ոտ մերիա, որի ատասոս դա որից լիս,